Sər Kampasovacında təşkil etməkdə əsas məqsədimiz IT sahəsində çalışan ekspertlərin, yeni media mütəxəssislərinin, həmçinin bloger və jurnalistlərin bir yerə toplanması, onlar arasında fikir mübadiləsinin aparılması və şəbəkənin yaradılması idi. Sərkamp haqqında həmkarlarımdan eşitmişdim ilk dəfə. Əslində belə bir şeyə qatılmağa ehtiyac da var idi. Ümumiyyətlə, müasir jurnalist informasiya texnologiyası təsəvvür eləmək olmaz. Və mən belə düşünürdüm ki, bura qatıldığım zaman internet saytlardan, bloglardan daha yaxşı istifadə olunması, onların idarə olunması haqqında bir çox yeni şeylər öyrənəcəyəm. İdeal Barkamp o vaxt alınır ki, burada iştirak edən hər bir şəxs onun hazırlanmasında, onun həyata keçirilməsinə bacardığı bir töhfəni verməyə çalışır. Kimsə təqdimat hazırlayır, kimsə onun reklamını yerləşdirir, kimsə onun haqqında məlumat yayır, kimsə tədbir zamanı könüllü kimi iştirak edir. Yəni, Barkamp formatı açıq formatı. Hər bir insan qoşula bilə bilər və hər bir insan onun yaxşı keçməsinin əlindən gələni eləyə bilər. Qeyri-hükumət təşkilatlarında çalışan şirkətlərin və Barkamp yeni informasiya texnologiyalarının qeyri konferansı olduğuna görə bilirsiniz ki, informasiya texnologiyaları da çox yenilikçi bir sahədir. Ona görə də çıxış eləyənlərin öz çıxışlarını təqdimat formasında etmələri dinləyicilərin də həm texnologiyaları daha yaxından, daha maraqla izləmələrinə imkan verir, həm də ki, çıxış edənlərin də öz fikirlərini daha yaxşı çatdırmaqlarına imkan yaradır. Barkamp'da fərqli bir hava idi. Oraya yığışanlar əyləncə üçün yox, əsasən nəsə öyrənmək, nəsə qazanmaq üçün yığışmışdılar. Maraqlarımız ortaq idi. Maraqlarımız texnologiya, internet, kompüter. Ona görə də ünsiyyət qurmaq çox asan idi. Maraqlı söhbətlər aldı. Mən Barkamp'da özüm iştirak elədim. İştirakımdan çox razı qaldım. Nəyə görə? Məsələn, mən orada bu sahədə məşğul olan xeyli bir gənclər ordusundan tanış oldum. Xeyli yeni insanlardan tanış oldum. Barkamp vasitəsilə bir çox ölkələrdə əlaqələr qurdum. Lənkəran ilk dəfə idi ki, 150 nəfər gəncini yığışdırıb belə bir qeyri konferansa ev sahibi idi. Konferansdan sonra da hətta gənclər mənimlə növbətdə Barkamplarına nə vaxt olacağı barədə maraqlanırlar və onlarda həvəs yaranmışlardı. Bu özü Lənkəran üçün böyük bir uğurdu mənim. Barkamp haqqında danışan həmişə belə bir sual çıxır. Barkampdan kim qazanır? Bu sualın cavabı çox sadədir. Barkampa kim daha çox investisiya qoyursa, o da kifasiyyə çox qazanır. Əm siz Barkampda aktiv olacaqsınızsa, təqdimat eləyəcəksinizsə, təşkilatı işlərə kömək eləyəcəksinizsə, işlərsə daha çox geniş ünsiyyətdə olacaqsa, siz o qədər çox gəlir əldə eləyəcəksiniz. Sizin gəlirləriniz birbaşa sizin işlərsən hazır. Əsas nə əldə etdim? Əldə etdiklərindən biri o ki, müxtəlif layihə, yəni yaratdığım müxtəlif layihələrdə bir yerdə işləyə biləcəyim insanlarla tanış oldum. Ən mənim üçün vacib məsələlərdən biri bu idi. Bizim mart ayında keçiriləcək bizim mart ayında keçiriləcək neş keçirilir mart ayında? Barkampdan əldə etdiklərimiz Barkamp üçün etdiklərimizdən daha çox oldu. Barkamp üçün etdiklərimiz saytda bəzi məqalə elanları yayınladı. Jurnalda müəyyən bir səhifə ayrılmışdı. Amma Barkampdan qazan çox oldu. Barkamp təkcə avqustdakı 3 günlük toplantı deyil. Orada bir başlanğıc qoyuldu və hələ də ondan faydasını görürük. Oradakı tanışıqlar hələ də indiyə qədər müsbət yönü təsir. Mən çox şey qazandım. Birinci növbədə Azərbaycandan olan adamlara birinci dəfə Barkampı aparmağa qazandım ki, onlar gəlib Azərbaycanda Barkamp Lənkəran kimi tədbiri keçirdilər. Belə görürsünüz, ümumi diqqətli sistemində Azərbaycanda problemlər var, onları bilirik. Amma həm biznes strukturundan iştirak edən, misal ki, insanların, biznesmenlərin, həm gənclərin iştirakı ilə həll olan problemlər, mənə gəlir o birbaşa o Barkampın effektivliyini göstərir. Yəni ki, ora gələn gənclər öz istədiklərini tapırlar, ora gələn biznesmenlər və yaxud biznes strukturlarını təmsil edən adamlar
öz yani daxilində olan, onların daxilində olan problemlərini, həlli yollarını misal üçün tapırlar. Mənə tapşırıblar ki, bu şeydeyim. Ona gidip Bərqanda gəlim artayım. Azərbaycanda hal-hazırda informatik texnologiyalar sayesinde çalışmayan problemlerden biri odur ki, bu sayede çalışan mütəxəssislər arasında bir bağlantı yoxdur. Yani, bu insanların birlikdə toplaşıb öz ideyalarını, fikirlərini, təcrübələrini bölüşməyə bir məkan yoxdur. Bakın, məhz bu mühiti yaradır. Hazırda IT və yeni media sayesinde bir sıra çalışmazlıqlar var ki, bunların həllində Barcamp böyük rol oynayacaqdır. Məsələn, bloklar, sosial şəbəkələr və digər güclü web layihələr, gənc mütəxəssislərin hazırlığı, inkişafı və s. Gənc arasında tədbirlər bu yer bir dəqiqə çox olur, müxtəlif konferanslar və s. Amma sırf İKT ilə bağlı olan təkcə Barcamp var. Yəni ona görə mənə elə gəlir ki, Azərbaycanda Barcampin keçirilməsi çox önəmlidir. Qeyd eləsək ki, İKT sektoru ən tez şəkildə inkişaf edən sektorlardan biridir və orada gənclərin rolu xüsusilə qeyd olunur. Çünki internetdən əsas, İKT-dən əsas istifadə edən gənclər. Barcamp sadəcə mühitdir. Mühitdən siz nə əldə edirsə, bu hər bir iştirakçının özünə asılıdır. Mən sayında getirəcə Qafqaz kişilərin arasında ulan Qafqaz dəvət edirəm, gəlin ha. Yaxşı. Qafqaz işləyə bilsəydim. 2009-cu ildə yeni uğurlar və bol enerji ilə mən Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən də Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən də Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən də Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən Barcampa gedirəm. Mən Barcampa gedirəm, gitmişəm, gedəcəm. Biz Barcampa gedirik. Və siz Barcampa gedirsiniz.